bu günlərdə istirahət üçün vətənimizə üz tutan əcnəbi turistlərin sayı adi günlərdən fərqli olaraq çoxdur və görəsən turistlər daha çox hansı bölgələrə üz tutur? Artıq bir neçə gündür ki, ölkəmizdə Novruz bayramı qeyd olunur. Bayram günlərində turistlərin ən çox istirahət etdiyi məkanlardan biri də ölkəmizin şimal bölgəsidir. Xüsusən də Şahdağda dincələn turistlərin sayı olduqca çoxluq təşkil edir. Havanın dumanlı olmasına baxmayaraq, burada turistlər vaxtlarını xoş və yadda qalan keçirirlər. Başdan gəldik, tələbəyik. Çox xoş əhval-ruhiyyələrlə qayıdacaq. Buralar qardır. Bayram tətilimizi burada keçirmək qərarına gəldik. Burada da çox yaxşı hava ilə geri qayıdacaq. Novruz bayramı münasibəti ilə elan olunan qeyri-iş günlərində adi günlərdən fərqli olaraq Qusar rayonuna gələn qonaqların əksəriyyətini yerli turistlər təşkil etsə də, ziyarətçilər arasında xeyli sayda əcnəbilər də var. Azərbaycan çox xoşuma gəlir. İkinci dəfədir ki, burada oluram. Dostlarımla gözəl vaxt keçirdik. Müxtəlif xidmətlərdən istifadə etdik. Buralar istər yayda, istərsə də qışda maraqlı olur. Təbiəti möhtəşəmdir. Hər şey ürəyimizdədir. Bayramı qarlı yamaclar, günəşli dağlar, tam fərqli bir mühitdə keçirmək istəyənlər Şahdağa üz tutublar. Hər il bayram günlərində bura orta hesabla minə yaxın turist gəlir. Kimisi kanatlarda, kimisi xizək və snowboard sürmək ilə yanaşı, müxtəlif əyləncələrdə iştirak edib, mövsümün son günlərini daha yadda qalan və maraqlı keçirməyə çalışır. Burada həm qışı, həm yazı eyni vaxtda hiss etməyin mümkün olduğunu bildirən əcnəbi qonaqlar ölkəmizdən xoş xatirələrlə qayıdacaqlarını deyirlər. Azərbaycanda ikinci dəfə oluram. Ölkəmizin vətəndaşları mənə xoş təsir bağışlayır. Çox mehribansız. Vaxtımız burada çox gözəl keçir. Bir sözlə, hər şey əladır. Ölkənizdən xoş xatirələrlə qayıdacağam. My name is Diana and this is my son Darwin. Mənim adım Diana'dır. Bu isə oğlum Davindir. Mən Filipinliyəm. Biz bura qohumlarımızla gəlmişik. Azərbaycanda Şahdağda birinci dəfədə oluram. Bir çox xidmətlərdən istifadə etmişəm, amma ən çox xoşuma gələn təbiətinizdir. Burada olduğuma görə çox şadam. Ölkənizdə xoş xatirələrlə gedirəm. Amma yenə də qayıdacağım buralara. Bəli, ölkəmizə gələn və bu gözəlliklərin şahidi olan turistlər istirahətdən böyük zövq alır ki, məhz elə buna görə də hər il istirahət mərkəzlərinə gələn qonaqların sayı artmaqdadır. Qış mövsümü açılandan bəri təkcə Şahdağı 120 mindən çox turist ziyarət edib. Statistik göstəricilər onu deməyə əsas verir ki, hər il qış mövsümündə və yay mövsümündə gələn turistlərin sayı ötən illərlə müqayisədə kifayət qədər çoxalır. Bu ildə istisna olmadı və qış mövsümündə gələn turistlərin sayı keçən ilki rəqəmləri üstələdi. Bu il mövsüm başlayandan bugünə kimi Şahdağ Turizm Mərkəzində 120 mindən çox turist üz tutmuşdur və mövsümün axırına hələ bir neçə gün var. Həmin vaxta qədər turistlərin sayının daha da artacağı gözlənilir. Qeyd edək ki, hava şəraitindən asılı olaraq aprel ayının ortalarına kimi qış mövsümünün davam edəcəyi gözlənilir. Hürü Əliyeva, Emin Vaqifoğlu, Space Qusar.